Ötən gün Prezident İlham Əliyev Laçının işğaldan azad olunması münasibəti ilə xalqa müraciətində bir çox məsələlərə, xüsusilə də Azərbaycanın işğaldan azad edilən ərazilərinin ən qabacı standartlara uyğun yenidən bərpa ediləcəyinə diqqət çəkdi. Artıq bu gündən Azərbaycan üçün yeni dövr başlayır. Quruculuq, inkişaf, azad edilmiş ərazilərimizin bərpası dövrü. Əlbəttə, Azərbaycan xalqı bu dövrdə də birlik, həmrəylik, güclü iradə göstərəcək. Azərbaycan xalqı yenə də birləşərək dağıdılmış şəhərləri, kəndləri bərpa etmək üçün əlindən gələni edəcək. İqtisadiyyatının möhkəmliyi ilə əlbəttə ki, bu rayonlarımızı prezidentimizin də söylədiyi kimi biz yenidən quracağıq və bugün artıq o işlər orada gedir. Biz yenidən bizim insanımız o bölgələrdə 30 il bundan əvvəl olduğu kimi yenə də yaşayacaq, yenə də bu bölgələrimiz şəkillənəcək, cənnət məkana çevriləcək və bir daha Laçının üzərinə qayıdıram. Laçın koridoru ilə bağlı da ölkə prezidentinin dünən çox əhəmiyyətli açıqlamaları oldu. Bir daha bu açıklama hakkında danışarken, şerh ederken demek istedik ki bu koridorun yeniden kurulmasına ihtiyaç var. Bizim insanımızın, Azerbaycan insanının orada emin aman, sabit bir şekilde, sülh şeraitinde, tehlikesiz bir şeraitde yaşaması için hal-hazırda orada strateji tikinti işleri başladılır ve yakın müddet ərzində, yakın iller ərzində bu demeli proyekt tamamıyla başa çatacak ve ondan sonra bizim insanımız artık bir mənalı olarak orada geleceğinden emin bir şekilde yaşayabilecek. Dövlət başçısının yeni strateji yanaşması bölgede yeni reallıq yaradacak ki, bu da regionda her tərəfli inkişafa səbəb olacak. İqtisadiyyatın inkişafı üçün Laçın rayonu düşünürəm ki, yaxın 10 illiklərdə öz sözünü deyəcəkdir və bugün Azərbaycan torpaqlarının işğaldan azad olması bölgədə tamamilə yeni bir reallıq yaradacaqdır. Bu ərazilər, işğaldan azad olub etdiyimiz ərazilərdə çox böyük təbii ehtiyatlar var. Burada təbii ehtiyatlarla zəngin olan ərazilərdir. Həm ölkəmizin cənub-qərb hissəsi, həm qərb hissəsi, həm də ki şimala doğru ərazilərin kifayət qədər filiz yataqları, qızıl yataqları, elə adını çəkdiyimiz Laçın rayonunun özündə tikinti materialları üçün istifadə olunan sement və digər yəni materiallar var ki, onların istehsalı düşünürəm ki, ümumiyyətlə ölkəmizin iqtisadiyyatında yeni bir canlanma gətirəcəkdir. Bugün artıq regionda yeni marşrutların çəkilməsi, yeni arteriyaların, marşrutların yaradılması da eyni zamanda bölgədə yeni bir reallıq yaradacaqdır. Prezident İlham Əliyev 44 günlük müharibə ərzində bütün dövrlərdə göstərdiyi prinsipiallığı, yenilməz iradəsini bir daha nümayiş etdirdi, Azərbaycan xalqının milli maraqlarını qətiyyətlə müdafiə etdi. Bu rayonun işğaldan azad olunması ilə yeni reallıq formalaşdı və bu reallığı Azərbaycan dövləti və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev formalaşdırdı. Bu reallıqla artıq regionda və dünyada olan dövlətlər hesablaşırlar. Eyni zamanda qeyd etmək lazımdır ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev 44 günlük vətən müharibəsi dövründə mahir diplomat kimi Azərbaycanın milli maraqlarını qətiyyətlə müdafiə etdi və yüksək prinsipiallıq göstərdi. Laçının azad olunması ilə bağlı xalqa müraciətində cənab İlham Əliyev 9 bəndlik bəyanatın bir-bir xalqımıza izah etdi və eyni zamanda göstərdi ki, burada hər bənd üzərində milli maraqlarımızın qorunması istiqamətində fəaliyyət həyata keçirilib. Bugün Azərbaycanın uzun illərdə həsrətində olduğu torpaqlar Azərbaycan ordusunun qanı, canı bahasına, bəzi torpaqlarsa bir güllə atmadan, bir şəhid vermədən geri alındı. İşğaldan azad olmuş ərazilərlə ölkəmiz həm də təbii sərvəti, meşə və su fondunu geri qaytardı. Bu gələcəkdə böyük iqtisadi irəliləyişə, kənd təsərrüfatı və turizm potensialına malik olmaq deməkdir. Ən əsası, torpaqları geri qaytarmaqla 1 milyondan çox qaçqın və məcburi köçkünümüzün həsrətinə son qoyuldu. Ervin Güloğlanoğlu, Baku TV.